Hoş gördük hörmətli izləyicilər, Masallı rayonundan olduqca ilginc bir xəbər portalımıza daxil olubdur. Bu şirkət vətəndaşın xəbəri olmadan onu işə götürüb, həmən məlumatı diqqətinizə çatdırırıq. Kanalımıza daxil olan məlumatda göstərilir ki, Masallı rayon sakini Ağayev Sabalar Rüstəmoğlu bir şikayət ünvanlayaraq bildirir ki, onun dediyinə görə 3 il öncə özəl şirkətlərin birində işə düzəlmək üçün diplomunun surəti, şəxsiyyət vəsiqəsi və əmək kitabçasını təhvil verib. Ona bildirilib ki, iş olanda özümüz sənə xəbər edib çağıracaq. Bu ilin sentyabr ayı onun 65 yaşı tamam olub. O isə dekabr ayının əvvəli Masallı rayon DSMF şöbəsində pensiyası ilə əlaqədar olub, yəni Dövlət Sosial Müdafiə Fondunda. Oradan ona bildiriblər ki, sən artıq özəl şirkətlərin birində hidrotexniki mühəndis vəzifəsində işlədiyin üçün sənə pensiya təyin olunmur. O işlədiyini, adının işlə getdiyini bir neçə gün öncə süzgədən idarədə öyrənmiş, o həmin şirkət əlaqə saxlamış və onlara bu işin qanunsuz olduğunu bildirmişdir. Çünki mən nə əmək müqaviləsinə imza çəkmişəm, nə də əmək haqqı kartı almışam. Görünür, Standard Construction şirkətin mənim xəbərim olmadan qanunsuz olaraq məni işə götürüb. İndi də məni işdən çıxartmaq istəmir. Xahiş edirəm, Baş Prokurorluq və Dövlət Əmək Müfəttişliyi bu işə qarışıb onu araşdırsın. Artıq buna görə mən 3 aydan çoxdur ki, pensiya ala bilmirəm deyə şikayətçi bildirir. Dəyərli izləyicilərimiz, biz qarşı tərəfin mövqeyini dinləyib dərc etməyə hazırıq. Buradakı fikirlərin bizə heç bir aidiyyatı yoxdur. Sadəcə olaraq kanala bunu masalların sakini Ağayev İsabalar Rüstəmoğlu tərəfindən göndərilib bu şikayət. Xahiş edirik, yayımı bəyənəsiniz, kanalımıza imkan daxilində abunə olasınız və bizləri daimi izləyəsiniz. Ən qaynar xəbərləri bizdən ala bilərsiniz. Sağ olun.